Ay, çox təşəkkür edirəm, var olun. Və salam, xoş gördük dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. İlk gecənin bu anında, bu dəqiqəsində sizi gözəl bir musiqi nömrəsi ilə salamladıq dəyərli tamaşaçılar. Bugün qonaqlarımızı öncədən mən sizlərə təqdim edim, sonra isə mövzumuzu sizə təqdim edəcəm. Bugünkü qonaqlarımız gözəl, mənim çox dəyər verdiyim, sevdiyim xanım Fərqanə xanım Mehdiyeva öz şeirləri ilə doğrudan da, nə bilim, insanı məftun eləyir. Çox, çox sağ olun. Təşəkkür eləyirəm gəldiyinizə görə Fərqanə xanım. Və Anar Məmmədov. Deməli, Xan Şuniski adına Ağdam Musiqi Məktəbinin müəllimi. Qəhrəman Qəhrəmanov. Qəmbərov. Qəmbərov? Bəli. Üzr istəyirəm. Və Qəhrəman müəllim də siz də həmin məktəbdə müəllimsiniz. Xeyr, mən də. Siz müəllim deyilsiniz. Və Qəhrəman müəllim, onu da deyim ki, ixtisasca tarix müəllimidir, amma artıq o səsinin o gözəlliyinlə, o insanların qəlbinə görünür yol tapıb o səslə və artıq o musiqi ilə məşğul olur. Yəni, gözəl səsi ilə Muğam birliyində, yəni sizin Göy Qurşağı ansamblı da bugün gördüyümüz bu ansambl Göy Qurşağı ansamblıdır. Onu da deyim ki, Xırdalan Mədəniyyət Evinin Mədəniyyət Evində siz fəaliyyət göstərirsiniz. Hər biriniz xoş gəlmişsiniz və tarda Məzahir Əliyev, kamanda Azər Hacıbalayev, nağarada Sabir Həsənov. Onu da deyim ki, Məzahir də yenə həmən Muğam məktəbində müəllim, Xan Şunski adına Ağdam Musiqi Məktəbində müəllim kimi fəaliyyət göstərir və hər birinizə xoş gəlmişsiniz deyirəm. Gecənin sehrində mənə elə gəlir ki, bu gün tamaşaçılarımızın bu gecənin sehrinə də sizin gözəl musiqisi, musiqinizlə, səsinizlə, avazınızla və gözəl şeirlə biz sehrə sehr qatacağıq inşallah. Dəyərli tamaşaçılar, bugünkü mövzumuz musiqi və poeziya. Telefon nömrəmiz 510-38-06 telefon 510-38-06 telefon nömrəsi ilə bizlərlə canlı bağlantı qura bilərsiniz. Dəyərli tamaşaçılar, bugünkü mövzumuz musiqi və poeziya. Elə musiqi ilə başladıq, indi isə poeziya. Görək, Şairə xanım nə deyir? Bax, bu mövzu ilə bağlı hər birinizin öz fikirlərinizi bilmək istəyərdik. Buyurun, Fərqanə xanım. Çox sağ olun, Dilşad xanım. Mən də bütün tamaşaçıları salamlayıram. Bu gecənin sehrində bizi izləyən dostlarımıza yəni salamlar deyirik. Sağ olsunlar ki, yəni bizi heç vaxt tənha qoymurlar. Biz də onlara baxıb ürəklənirik. Mövzu çox gözəl mövzudur, musiqi və poeziya. Əslində, musiqi ilə poeziya həmişə vəhdət təşkil edir. Musiqi deyiləndə poeziya yada düşür, poeziya deyiləndə musiqi yada düşür. İndi bu elə bir zamana gəlib çıxmışıq ki, bir də görürsünüz ki, bu bayağı musiqilər də çoxalıb, yəni musiqilərin sözlərinə də diqqət yetirilmir, çox zəif yazılan şeirlərə musiqi bəstələnir, yəni bəstəkar, yəni elə insanlar da var ki, bilirsiniz, adlarını bəstəkar qoyublar, elə ağızlarında o zümzümə edib o mahnıları bəstələyirlər. Amma bizim bayağı elə ilk bizim verilişi başlanğıcında gözəl bir musiqi səsləndi. Bizim çox yəni dəyərli musiqilərimiz var. Bu musiqilər olan yerdə o bayağı musiqilər heç vaxt heç kəsin yəni ürəklərinə yol tapa bilməz. Belə, yəni çox danışa bilərəm. Yəni dostlarımız da yəqin öz fikirlərini deyəcək. Anar bəy. Mikrofon buyurun. Buyurun. Musiqi və poeziya. Bax, Fərqanə xanım dedi ki, hər ikisi onu bilir ki, musiqi və poeziya doğrudan da vəhdət təşkil edir.
musiqisiz poeziyanı göz önünə gətirmək olmaz. Poeziya deyəndə musiqi. Bunlar aydındır. Amma Fərqanə xanım da dedi ki, bəzən bayağı sözlər, bayağı musiqi yer alır. Ümumiyyətlə, musiqi və poeziya deyəndə, bax, siz öz fikrinizi zəhmət olmasa? Əvvəla, axşamın xeyir. Sizi öz minnətdarımızı bildirik, biz dəvət elədiyiniz üçün. Tamaşaçılar salamlayıram. Musiqi, musiqin başa düşən insan, musiqini yaşamaq lazımdır. Yəni, mən belə başa düşürüm ki, musiqi ilə düz deyir şairə xan dedi. Yəni, bunlar vəhdət daşıyır, əlbət ki. Amma musiqi bir elmdə musiqini öyrənib qutarmaq olmaz musiqi. Bəli, mən belə düşünürəm ki, musiqisiz yaşamaq. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Müəllim, siz də qısaca öz sözünüzü deyin. Sizin mikrofon var. Qısa siz də, yəqin ki, sizin də öz fikriniz, düşüncəniz var. Arıq çıxdı, görəm. Açıqdır, buyurun. Açıq danışın. Əvvəla bir kəlmə musiqi və poeziya haqqında deyim. Onu deyim ki, poeziya, gözəl şeirin özündə bir musiqi olur həmişə. Yəni, bunlar vəhdət təşkil edirlər. Və musiqi duyumu olan insanlar bunu duyurlar. Bunu duyurlar və onu üzə çıxardırlar, təqdim edirlər cəmiyyətə, ictimaiyyətə. Bu, yəni, bunun gözəl musiqi də və gözəl poeziya da, bu hamısı ilahinin bəxşişidir bizə. Bu, ilahidən gələn bir qabiliyyətdir, bir vergidir, mən belə deyərdim. Yəni, bu səs Allahdan gələn bir səsdir, poeziya, şeir də onun kimi. Və icazə versəz, mən bir kəlmə bizim bu ansambul haqqında deyərdim. Buyurun. Çünki bu təzə yaranıb, Göyqurşağı ansambulun biz təzə yaratmışıq, bu musiqi birliyin daha doğrusu. Və Xırdalan Mədəniyyət evində biz fəaliyyət göstərik. Az bir vaxt da bu yaranıbdır, amma buna baxmayaraq, artıq ilk addımlarımızı biz atmışıq. Yəni, bayram günü Ulu Öndərimizin adını daşıyan parkda biz konsert vermişik, çıxış eləmişik. Yəni, uğurlu çıxışlarımız olur. İnşallah. Bunun üçün də biz o Mədəniyyət Mərkəzinin rəhbərliyinə öz təşəkkürümüzü bildirik ki, bizə şərait yaradırlar. Çox sağ olun, çox təşəkkür edirəm. Allah uğurlu eləsin və mən bildiyimə görə sizin ansamblın əksəriyyətinin əməkdaşlarının çoxu Qarabağlıdır, Qarabağ götürülür, amma çoxu əksəriyyəti Ağdam və bütövlükdə Füzulinin nümayəndəsi də var və Qarabağ. İnşallah o Qarabağımızda tarımız, sazımız, kamanımız və sizin gözəl səslər o Qarabağda səslənsin inşallah. Bir telefon zəngimiz var. Alo. Alo. Bəli. Salam Dilşad xanım, necəsiniz? Salam əleykum. Çox təşəkkür edirəm. Kiminlə danışırsınız? Əbalətdir, tarsam sizi narahat edəyəm. Əbalət. Buyurun, Ədalət bəy. Buyurun, axşamınız, gecəniz xeyir olsun. Həmişəki kimi yenə gözəlsiniz, maşallah, maşallah. Çox təşəkkür edirəm, minnətdaram. Çox təşəkkür edirəm. Sizi salamlayıram. Var olasınız. Oturmuşam, baxıram evdə. Var olasınız, var olasınız. Məzahiri, Azər müəllimi və digər qonaqlarımı çox gözəl verilişdir, maşallah. Hər birindən gözəl verilişdir. Siz olan yerdə hər şey gözə olmalı. Çox təşəkkür edirəm, Ədalət bəy. Bax, mövzumuz musiqi və poeziyadır. Bax, siz də gözəl bir tar ifaçısınız. Gözəl bir, yəni o barmaqlarınızdan qopan o gözəl musiqi doğrudan da rəhlərə yol tapır. Bu, açıq, aydın deyə bilərəm bunu, çünki sizin bax fikrinizi bilmək istəyərəm, musiqi və poeziya. Dilşad xanım, musiqisiz poeziya olmaz, poeziyasız musiqi olmaz. İkisi bir-birinə vəhdət daşıyır. Heç elə an olubmu ki, bayağı bir musiqiçi olsun, musiqi olsun, siz də o ab-havanın içərisində olasız. Yox, təbii ki, indi elə yerlərdir ki, biz deyək, olmur, yox, belə-helə olur təbii ki. Amma hər kəsin özünə görə, yəni, bir çəkisi var da.
musiqi zövqü var. Yəni zövqlər müxtəlifdir. Maşallah bizim Azərbaycan istedadlı sənətkarları var, istedadlı gəncləri var. Yəni ki, gözəl musiqi söz olmasa təbii ki, mahnı yaranmaz. Musiqi olmasa söz olmaz. Çox təşəkkür. Yəni, bir-birindən vəhdət təşkil edir. Çox təşəkkür edirəm Ədalət bəy, var olasınız. Doğrudan da musiqi və poeziya deyəndə, musiqi deyəndə öncə biz muğamımız, bizim doğrudan da tar, kaman, saz, söz bu gəlir. Çünki Azərbaycan deyilən bir məmləkətin elə bir zəngin musiqisi var ki, elə bir zəngin poeziyası var ki, onlar doğrudan da vəhdət təşkil edir və bir-birindən ayırmaq mümkün deyil. Bu anda, Anar bəy, deyirəm bəlkə gözəl bir musiqi ilə davam eləyək söhbətimizi. Buyurun. Fərqanə xanım, bax, doğrudan da, indi Ədalət də dedi, bax, musiqi deyəndə öncə nəyi nəzərdə tutursunuz? Bizim anar musiqiyə oxuyana kimi qısa bir cümlə ilə. Musiqi mənim üçün ana laylasıdır. Eşq olsun.
ki insana lazımdır var qocalandan. Dərd üz verəndə qəddin bükülməsin, yara kən baxmasın yar qocalandan. Aman aman bed adam aman aman. Reklam dəqiqələrimiz başa çatdı. Deyəsən telefon bağlantımız var. Alo. Alo. Bəli. Alo. Bəli, gecəniz xeyir. Gecəniz xeyirli olsun, Dilşad xanım. Sizi narahat edən Rəna xanımdır. Buyurun, Rəna xanım, buyurun. Keçmiş mövzularınız kimi, bugünkü mövzularınız, qoyduğunuz mövzu da çox maraqlıdır. Çok hər gecə sizin verilişi səbirsizliklə gözləyirik.
Can, çox təşəkkür edirəm. Bugünkü mövzunuz da musiqi, poeziya mövzusudur. Qulaq asın. Fərqanə xanım da qonağınızdır. Onu da çox salamlayıram. Sağ olun. Gecəsi xeyirli olsun. Onun şeirlərini həmişə izləyirik. Çox sağ olun. Dilşad xanım, doğrudan da musiqini poeziyasız, poeziyanı musiqsiz təsəvvür eləmək olmur. Doğrudur. Biz Qarabağlıyıq. Elə Qarabağda çayların da səsi, elə Qarabağlıların özünün qanları da musiqi ilə yoğurulur. Bəli. Həqiqətən ən yaxşı tanınmış müğənnilər, bəstəkarlar Qarabağda yaşayıb, Qarabağda yaradıb. İndiki bu mövzuya uyğun olaraq arzum budur ki, indi gənclərimiz mahnıların çoxunu bayağılaşdırır, musiqilər, poeziyanı görsüb bayağı yazır, yadda qalmır. Bugün oxunan mahnını sabah yadda saxlamaq olmur. Arzum budur ki, bu mövzunu çox gözəl qoymusunuz. Xalq mahnılarımız, muğamlarımız, bunlar hamısı düzdür. Tarixdən bizə gələndir, elə o cürdə yaşayır. Amma indi yaranan bu musiqi, poeziya mövzusunda, indi yaranan bu mahnıları bayaqlaşdırmasınlar. Elə eləsinlər ki, onlar da yadda qalsın, xatirələrdə yaşasın, silinməsin, keçmiş mahnılarımız kimi. Bu gözəl dəyərli fikrinizə və gözəl cavablandırmağınıza görə sizə təşəkkür edirəm, Rəna xanım. Və inşallah hamımızın arzusudur ki, o Qarabağda Cıdır düzündə çadırlar qurulsun, ərgidlərimiz orada, elə gözəl musiqilər də orada ifa olunsun, at minsinlər, belə meydan sulasınlar, orada toy büsat olsun inşallah. Biz də kameralarımızı bax elə o Qarabağda, bütün kameralar elə kameramızın yaddaşına o yaddaş deyilən o güvşəsinə elə Qarabağımızın o gözəl anlarını kameramızın yaddaşına köçürək inşallah. Bunu demək istədim. Və Fərqanə xanım, bu anda gözəl müşayiət olunsun tar kaman hansısa gözəl bir şeirinizi bu gecədə, bu seyrə də gözəl bir seyir qataq. Açıqdır. Yuxum gözlərimdən çəkilsin ərşə, qoy hissim ötməsin ötəri kimi. Oturub gecənin dizləri üstə sənə məktub yazım səhərə kimi. Biraz da səsinə qarışsın səsim, ilıq sətirlərdən bir hava udum. Nə haqqım soruşam kimdən kimsədən, bir tər məktubla hal əhval tutum. Qırmızı qələmə alıb əlimə, sən nədən biləsən bu könlümdəki? Oturub gecənin dizləri üstə sənə məktub yazım səhərə kimi. Yazım yollamağa ehtiyat edim, yazım soyum soyum soyulsun dərim. Sənə məktub yazım səhərə kimi. Ay Allah, görəsən kimdən göndərim? Təşəkkür edirəm Fərqanə xanım. Allah sizi var eləsin. Çox sağ olun. Doğrudan da çox belə, ümumiyyətlə sizin şeirləriniz, onu deyim ki, Fərqanə xanımın şeirləri doğrudan da hərəsi bir, nə bilim, çox sağ olun, bir hərəsində bir fəlsəfə var, hərəsində bir gözəl məntiq var. Çox təsirli və olun, gözəl şeirləriniz var. Yəni, oxuduqca doymaq olmur. Deyir, Qarabağlı olasın, öz də deyirlər ki, Qarabağda kim dünyaya gəlirsə, ana bətnindən belə, ana bətnində olarkən artıq onun səsi var, avazı var, onda bir istedad var. Bu anda Qəhrəman müəllim, öz də müəllim necə oldu doğrudan? Bax, siz tarix müəllimsiz və sonradan musiqiyə yönəldiniz. Bu görünür mənim qanımda, içimdə var da musiqi. Ona görə
Düzdür, mən uzun müddət məşğul olmadım musiqi ilə. Tarix müəllim işlədim, işləmişəm. Yerimizdə, yurdumuzda olanda da, yəni qaçqından əvvəl. Amma sonra bu həvəs, musiqiyə olan bu həvəs, bu istək məni gətirdi, caladı bu musiqiçi yoldaşlarla. Peşman deyilsiniz. Xeyr, mən indi özümü tapmışam. Mən belə düşünürəm ki, mənim həyatım indən sonra başlayır. Mən öz həyatımı indi yaşayıram. Elə sizin bu söhbətinizə bayaq deyirsiniz gecənin bu vaxtı. Elə bax, gecənin bu sehrindən bir telefon zəngimiz var. Alo. Alo. Bəli. Axşamınız xeyir, Dilşad xanım. Axşamınız xeyir, gecəniz xeyir olsun. Sizi də Dilşad xanım, sizi, qonaqlarınızı, Şairə xanımı də salamlayıram. Gecəniz xeyir olsun. Gecəniz xeyir olsun. Xanım, birinci əvvəla dünyada söz yaranıbdır. Söz yaranmasaydı, musiqi yaranmazdı. Ona görə ki, söz birinci söz yaranıbdır, ikinci isə musiqi yaranıbdır. Bunlar vətən təşkil edirlər. İnsanın ruhuna qıda verirlər. Mən ikinci dəfə də sizə düşürüm, verirsem. Bir dəfə də sizə zəng eləmişdim, dedim ki, Şirvanar musiqisini niyə canlandırmışsınız, həmişə qərb musiqisini canlandırırsınız. Hə. Mən buna əməl edeyim, onun səhərsi günü Şirvan aşığı dəvət elədik. İkinci xahiş edirəm ki, rəhbərlikdən, bu verilişi bir saat yox, bir saat yox, iki saat eləsin. İnşallah, inşallah. Tamaşaçılarımızın fikirləri bizim üçün dəyərlidir. Təşəkkür edirik. Var olasınız. Həmişə deməli gecənin sehrində bizim dəyərli tamaşaçılarımız bizlə daim bax belə mövzularımızla bəli maraqlanırlar və öz fikirlərini, özə dəyərli, doğrudan dolğun fikirlərini çatdırırlar və qəhrəman müəllim. Mən gecənin bu aləmində bax, nə ifa edir? Öz sənəti ilə, öz şəxsiyyəti ilə, könüllərdə özünə yer tapmış böyük sənətkar, Əlbaba Məmmədovun bir təslimini istəyərdim. Buyurun, buyurun, buyurun görək, bizim tarix müəllimimiz, Qarabağlı tarix müəllimimiz musiqiyə üz çevirdik. Görək, o avaz, o səs anar müəllimi ötəcək. Yoxsa kölgədə qalacaq.
təşəkkür edirəm, var olasınız. Çox sağ olun, qəhrəman müəllim. Doğrudan da, yəni, müəllim, bilirsiniz, tarix müəllimi gözəl bir sənətdir. Çünki tarixini bilməyən musiqisini də bilməz. Siz gözəl yol seçmişsiniz. Öncə tariximizi, sonra musiqimizə yönəlmişsiniz. Bu çox gözəl bir, məncə gözəldir. Çox gözəl. Öncə tarixini, misal üçün, tarixdən başlamaq lazımdır. Elə musiqinin də tarixi bir bəli bir başlanğıcı var. Bax, mən bütün Qarabağlılarsız. Qarabağ bizim Azərbaycanımızın gözüdür. Ondan gözünün işığıdır. Qarabağ bizdən ayrılmaz bir yerdir, bəli. Nəyə görə Göy Qurşağı adı aldınız, verdiniz bu ansambla? Bu adı Anar müəllim təklif edir açığı. Yəni, bizim məqsədimiz könüldən könülləri bir calaşdırmaq, körpü salmaq. Yəni, Göy Qurşağında bir körpü rəmzi vardır, sanki körpü yoxşuyur. Elə bir körpü atırıq, könüllərə körpü salırıq, yol salırıq. Yəni, bu məqsədindən biz onu Göy Qurşağı adını qoyduq. Körpü, yəni... Məqsəd olub. Bəli. Toylərə gedirsiniz mi? Anar müəllim, gedirmən yox. Siz getmirsiniz. Anar müəllim, artıq toylar azalır. Məhərrəmlik gəlir, toylar bitdi. Bir müddət sizə istirahət lazımdır. İstirahətiniz də yalnız ekranlarda olacaq. Hazırsınız mı? Bəli. Mən özüm, yəni, xan şüşünüz qadım, ağdam. Uşaq muhamması kimi məktəbini işləyir. Bizə daim işləyir, daim çalışırım. Yəni, bizə toydan dərəbə, yəni öz sənətimizdən biz daim məşğul olub. Siz muğam müəllimisiniz də? Bəli, bəli. Yaxşı səsi olan? Tələbələrimiz var. Çıxmışıq, könül dünyamıza çıxmışıq Xəzərdən. Öz tələbəmlər ictimaiyyə çıxmışam səhər-səhər. İnşallah, bizə də gələrsiz tələbələrinizdən. İnşallah. Ən çox fərqli tələbələriniz var mı? Olur, bəli. Hərəsinin öz gözəlliyi var, öz səsinə, yəni bir-birinə. O elə gözəlliyi onun özündədir, bəli. Yaddaşınızda qalan ən belə səsi ecazkar olan tələbənizin neçə yaşı var və seçilirmi? Mən tələbəm var, Nihat var, Zeynalov Nihat. Mən onu aparmışam sarayda da, Heydəriyev. Sarınırı, konsert vermişəm. O uşağın bəli, indi keçid dövrüdür, belə bir səsi olub. Bəli, onun səsi başqadır. O səs dəyişə bilərmi? Olur ki, yaş dövrü olur da, gəli 14-13 yaşında, bəli, bu bir az qalınlaşır. İrandan bir telefon zəngimiz var. Alo. Alo, səlam əleykum. Səlam əleykum, gecəniz xeyir olsun. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Çox məmnun. Mənə çoxdan bağrama verirsiniz. Çox təşəkkür edirəm. Öncə özünüzü təqdim edin. Yəni, müzahim olmuşum. İranın harasından, hansı bölgəsindən zəhmət vurursunuz? Şəhərin özündən, Yanan özündən. Nə gözəl. Adınızı zəhmət olmasa? Adım Müslümidir. Çox təşəkkür edirəm. Bizdən bütün İran cəmaatına, sizin bütün o nə qədər dəyərli bizim otaylı, butaylı Azərbaycanlarımızın hər birinə bu gecənin sehrindən, bu studiyadan sizə salamlarımızı, qucaq dolusu salamlarımızı yetiririk. Var olasınız. Mən də salam ərz edirəm Kullu Azərbaycana və o musiqiçilərə və qonaqlarıza, o xanım ki qonağızdır, ona... Çox təşəkkür edirik. Sağ olasınız. Çox təşəkkür edirik, var olasınız. Bir daha təşəkkür edirik. Deməli, hər verilişin özünün öz tamaşaçısı var və baxıcısı var. Hər bir tamaşaçılarımıza mən ürəkdən təşəkkür edirəm. Və keçək yenə... Poeziya. Şeir yoxsa bir gözəl musiqi gəlsin? Reklam. Reklama keçək, sonra söhbətimizi davam etdirərik. Reklam dəqiqəmiz qısa bir dəqiqədə başa çatdı.
Və Anar bəyin gözəl musiqisini eşitməmişdən öncə, yəni telefon zəngimizə cavab verək, sonra Anar bəyin ifasında gözəl bir musiqi eşitək. Alo. Alo, gecəniz xeyir olsun. Gecəniz xeyir olsun. Özünüzü təqdim edin, zəhmət olmasın. Gülşət xanım, sizi salamlayıram. Çox təşəkkür edirəm. Qonaqlarınızı salamlayıram. Var olasınız. Kiminlə danışırıq? Mənim adım Fəridədir. Buyurun, Fəridə xanım. Sizin verilişini çox sevirəm. Daimi dinləyicinizəm. Var olasınız. Allah sizi qorusun. Buyurun. Gecənin bu vaxtı bu verilişi aparırsınız, əziyyət çəkirsiniz. Biz sizi daimi alqışlayırıq. Mənim çox gözəl bir mövzu qoyursunuz. Mən sizi, Fərqanə xanımı salamlayıram, qonaqlarınızı salamlayıram, hamısını. Fərqanə xanımı çox sevirik. Mən xüsusən çox sevirəm Fərqanə xanımı. Bu xanım ağzını açanda musiqi ilə danışır da. Salam verəndə də musiqi ilə, şeirlə salam verir hamıya. Fərqanə xanım Təbrizə qonaq getmişdi, təzə gəlib. Mən hoş gəldin deyirəm Fərqanə xanıma. Bu ağır yolun, yorğunçuluğu canından çıxmamış günləri Azərbaycanın çox görkəmli, ziyalı şairi Nəriman Həsənzadə ilə görüşü oldu məncə onun. Mən onu təbrik edirəm. Bu xanımı sevir də, bütün Azərbaycan sevir bu xanımı. Ağzını açanda bu xanımın ağzından nur tökülür, dür tökülür. Var olasınız Fərdə xanım. Çox təşəkkür edirəm zənginizə görə. Elə burdan biz Nəriman Həsənzadəyə də gözəl şairimiz, bizim xalq şairimizi, bəli, Allah ona uzun ömür, can sağlığı versin. Qucaq dolusu ona da bu gecənin sehrindən salamlarımızı yetiririk. Və çox sağ olun. Anar bəy gözəl bir musiqi bizə ifa eləsin tamaşaçılarımız üçün. Sonra poeziya, şeir, sonra yenə də qəhrəman müəllimin ifasında bir mahnı eşitərik. Buyurun, buyurun Anar bəy.
saçının axışı qonağı gəlir. Elimin nə gözəl sorağı gəlir. Nə gözəl yaraşır al sənə. Təşəkkür edirəm. Var olasınız Anar bəy. Doğrudan da bütün Qarabağlıları salamlayıram. Ağdam cəmaatına eşq olsun, var olsun Ağdam cəmaatının hər birinə. Doğrudan da belə bir musiqi ilə qucaq dolu salamlarımızı yetiririk. Allah sizi qorusun, bu səsi sizə çox görməsin. Doğrudan da çox insan, mən şəxsən dincəldim. Ruhən, bax, musiqi insanı bütün yorğunluğunu alır. Və vaxtımızı elə eləyək, hamımıza vaxt qalsın, qəhrəman müəllimdə bir vaxt qalsın ki, bir mahnı olsun. Sizdən gözəl bir şeir bu anda, bu musiqidən sonra gözəl musiqiçilərimiz. Buyurun. Açıqdır. İlahi, şamını özüm vermisən. Yandırım damaqda bu işıq ömrü. Macalım yox uydu salım sahmana. Durum yığışdırım qarışıq ömrü. Bu candı. Bu da ki qurduğum yuva,
göyərməz ümidi, gözümdən su var. Əlimdən nə gəlir, özgə nəyim var? Düzüm sətirlərə yaraşıq ömrüm. İllərdir arxamca gülüşüb qalıb. İllərdir arxamca gülüşüb qalıb. Necə düyündüsə ilişib qalıb. Hələ açamıram dolaşıq ömrü. Yerisəm qutarmaz bu yol, bu küçə. Boşula bilmədim o gedən köçə. Dindirmə, kirməz 40 gün, 40 gecə. Qoyma danışdırım bu aşıq ömrü. Heç bekar vaxtı yoxdur. Başını qatır adam. Bazarı bağlananda adamı satır adam. El atıb ayaq qalır, ot tutub soyuq qalır. Bəs niyə ayıq qalır, bəs niyə yatır adam? Deyib sözün düzünü ömrə baxıb üzülür. Özgədən çox özünü elə aldadır adam. Min yoxuş əzib çıxır, dolaşıb gəzib çıxır. Sulardan üzüb çıxır, quruda batır adam. Tanrıdır, çıxıb yiyə, əlini açır göyə. İçini yiyə-yiyə, görən nə dadır adam. Görən nə dadır adam. Çox sağ olun, var olun. Çox sağ olun Fərqanə xanım. Mən sizə uzun ömür, can sağlığı arzulayıram. Çox sağ olun. Allah sizi özü qorusun. Allah sizi öz pənahında saxlasın. Çox sağ olun. İnşallah ürəyinizcə olar, könlünüzcə olar, var olasınız. Çox sağ olun. Və bir saat göz qırpımında başa çatdı. Mən gözəl musiqi sədalarımız altında sağollaşıram. Sonda Qəhrəman müəllimin ifasında gözəl bir mahnı ilə dəyərli tamaşaçılar, sizlərə sağ ol deyirəm. Əsas odur, sağ canla, gözəl anlarla gününüz keçsin. Sağ olun, Allah amanında qalın dəyərli tamaşaçılar. Sabah yenidən görüşmək ümidi ilə.
dolandı bahar yaz, dolandı payız, fikrimden silinip geçmedi o gün. Dolandı bahar yaz, dolandı payız, fikrimden silinip geçmedi o gün. Aradım ben onu balda bahçada, daima hüsnünü sanar ayyada. Görme istedim, görebilmedim, görebilmedim. Ne edeyim bilmedim. Görme istedim, görebilmedim, görebilmedim. Ne edeyim bilmedim. Bezenip gülürdü konak otağı. Mentoya çağrıldı bir akşam çağı. Bezenip gülürdü konak otağı. Gören tek tanıdım ben o gözleri. Ağ libas giymişti o güzel peri. Dinse de dinebilmeyedim, dinebilmeyedim.